وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Möhtərəm müsəlmanlar, ən birinci təqvalı olmağıza çağırıram. Və keçən xütbələrdə də qeyd etdiyi ki, Şaban ayındayıq. Və Şaban ayı işarə edir ki, artıq Ramazan yetir, az qalır Ramazana. Ona görə sələf bu ay artıq gələndə artıq bəzi məsələləri Ramazana aid olan bəzi məsələlər artıq başlayırdılar. Bu məsələlərdən biri Quran-ı Kərim. Çünki bəzi sələflər bu aya Şaban ayı deyirlər, Şəhrul Qurra, yəni qarilərin ayı. Ona görə lazım deyil ki, Ramazanı gözləyəsən birinci gündən başlayasan Quran-ı Kərimə. Elə indidən başla yenə, Şaban ayına. Və işarə edir ki, artıq Ramazan gəlir. Ramazan elə belə ay deyil. Allah subhanətə alə bu ay barədə danışıb, və ən böyük əzəmətli fəzilətlərindən və bu ayın bu ayda görünən əməllərdən biri Quran-ı Kərimdir. Allah Subhanahu taala buyurur ki: "Şəhru Ramazan əllədi unzilə fihil Quran", əl-ayə. Yəni Ramazan ayından danışır, o ay ki, hansı ki Quran nazil olub. Quran ayıdır. Quran nazil olub bu ayda, qardaşlar. Elə bu özü bəsdir. Və lakin bununla bitmir iş. Bu ay həmçinin orucluqdur, oruc ayıdır. Düzdür, orucluq başqa aylarda da var, lakin bunun kimi yoxdur. Onun kimi oruc yoxdur. Ona görə, qardaşlar, bu ay, əlhamdülillah, yəni artıq işarə edir ki, Ramazan gəlir və Ramazana hazırlaşmaq lazımdır. Hazırlaşmaq, yəni Quran-ı Kərimlə, hazırlaşmaq imanı artırmaqla, hazırlaşmaq tövbə ilə, hazırlaşmaq, günahları tərk eləməklə, belə hazırlaşmaq lazımdır. Və həmçinin ibadətlə. İbadəti, xüsusən orucu bu ayda Peyğəmbər sallallahu aleyhi ve sellem çoxaldardı. Və Ramazan barədə Quran-ı Kərimdə bir neçə ayə var. Yəni orucluğu barədə. Allah subhanətə alə buyurur ki, Kutiba aleykumus siyam, ya eyyuhəllədinə əmənu, Kutiba aleykumus siyam kama kutiba alellezina min qablikum leallekum tettequn. Allah subhanahu taala buyurur ki kutiba ya eyyuhellezina amanu. Allah subhanahu taala buyurur ya eyyuhellezina amanu. İman ehline müraciət edir Allah Teala. Yəni möminlərə kim iman gətirib? Kim ki iman deyəndə qardaşlar, iman odur ki Allah'a inanmaq. Allah'a inanmaq bir dənə belə bitmir. Yəni, mən Allah'a inanaram və salam. Yox. Allah'a inan olmalıdır ki, xaliq odur, ruzu verən odur, öldürən odur, dirildən odur, hər şey onun əlindədir, hər şey onun izni ilə olur. İman budur. Allah'a iman belə olur. Allah'a iman belə olur ki, ibadət yalnız ona olmalıdır. Nəzirdir, qurbandır. Pir, qurban kəsən yer deyil, dua eləyən yer deyil, pir yoxdur ümumiyyətlə, belə şey yoxdur. Var bütpərəstlərdə, müsəlmanlarda olmur belə şeylər. Heyvan qəssabı da kəsdir, qəbristanında yox. Duanı elə məsciddə, duanı elə namazda, gecə vaxtı. İman budur, düzgün iman budur. İbadət yalnız Allah olmağı. İman deyəndə bu da daxildir ora. İman deyəndə, Allah'a iman deyəndə daxildir. Həmçinin Allah'ın isim və sifətləri necə var, o cür qəbul edirik. Necə gəlib və salam. Ondan o önə keçmirik. Və budur, Allah'a iman budur. Həmçinin iman deyəndə, qardaşlar, mələklərə iman gətirmək lazımdır. Onda insanın imanın düz olur. Allah talab və belə adamlara müraciət edir. Ki, onların imanı düzdür, hə, onlar ondan faydalanacaq. Onların məsləhət nədir bu? Kafir oruç tutsa da faydası yoxdur. Kafir yaxşı işləri görürsən, lakin faydası yoxdur. Nə üçün? İman düzgün deyil. Hətta inansa belə.
Allah'a iman gətirməyi. Həmçinin iman, ey iman gətirənlər, yəni onlar ki, Allah subhanahu taala mələklərini qəbul edirlər. Demirlər ki, Allahın qızlarıdır. Sadəcə etiqad edirlər, necə Allah onları vəsf eləyib, deyib onlar barədə Peyğəmbər sallallahu aleyhi ve sellem, iman budur. Həmçinin iman odur ki, Peyğəmbərlərə inanmaq. Bölməmək, deməmək, mən Musa'nı qəbul edirəm, İsa'nın Muhammed'i yox. Və ya İsa'nı qəbul edirəm, Muhammed'i yox. Olmaz hələ. Allah subhanahu aleyhi ve sellem buyurur ki, onların arasında bölgə etməyin. Peyğəmbər kimi. Yəni, hamısı Peyğəmbərdir. Qəbul edirik, sonuncu Muhammeddir, sallallahu aleyhi ve sellem. Həmçinin iman deyəndə, qardaşlar, onun kitablarına iman gətirmək. Bu ayə daxildir. Yə əyyuhəl-ləzinə əmənu, iman gətirənlər. Yəni, Allahdan nazir olan kitabları, kitablara iman gətirmək. Yəni, iman gətirmək ki, əvvəlki kitablar çoxsu yoxdur və nə qalıb Qurandan əvvəl? Təhrif olunub. Bir dənə Quran-ı Kerimdə Allah-u Teala onu qoruyur. Heç ki, təhrif edə bilməz onu. Və iman budur. İman odur ki, ahirətə inanmaq. Demə, kim gəlib oradan xəbər verib? Necə yəni kim? Yaradan deyib. Və kimsə qeyb gəlməlidir. Qeyb gəlib, Məhəmməd sallallahu aleyhi ve sellem göstərdilər cənnəti, cənnəmi. Xüsusən cənnəmi. Hətta bəzi əzablarını göstərdilər. Hə? Görürsən, görən olub. Olmaz hələ demək ki, mən nəsə şübhə eləyirəm. Olmaz. Və ya ölülər necə diriləcək. Hələ deyən, vallaha, apab atasən hələ zibirxanaya öləndə. Sadəcə iyi verəcək, cəmatı narahat edəcək. Hələ adam hələ layiqdir ona. Necə yəni, iman gətirmir ahirətə? Allah deyib, ahirət var. Peyğəmbər sallallahu aleyhi ve sellem. Yoxsa sən daxil deyirsən, ya yuhəllədiyinə əmənu, ey iman gətirənlər. Həmçin iman deyəndə ola, o da daxildir ki, o məsələ ki, Allahın qəza qədəri var, Allah qəza qədər yazıb, onun izni ilə olur, onun xəlqi ilə, onun elmi ilə. Ona iman gətirmək lazımdır. Və insana ixtiyarı var, tam olmasa da. Allah-u Teala seçim verib insana. Və iman budur, qardaşlar. Allah-u Teala belə insanlara müraciət, kafirlərə yox, zındıqlara, münafiqlərə və s. Yə eyyuhəl-ləzinə əmənu. Buyurur ki, kutibə aleykum. Yəni, sizə yazılıb, sizə fərz edilib. Demir, fərz etdim. Demir, fərz etdim. Bəzi yerlərdə deyir, sizə fərz olunub və bəzi yerlərdə deyir, sizə fərz etdim. O yerlərdə ki, hasanlıqdır. Görün, Allah subhanətə alə necə bəlağətdir, Quran-ı kərim, ümumiyyətlə, Allahın kəlamı. Bəzi yerlərdə, o yerlərdə ki, məsələn, sevinç, rahatçılıq, o yerlərdə Allah subhanətə alə buyurur ki, mən özümə fərz etdim. Məsələn, kətəbə alə nəfsihir rəhmə. Yəni, rəhmət vəsfin özünə fərz edib. Yəni, bağışlayandır. Amma bəzi yerlərdə harada ki, bir az əziyyət var, ola bilər əziyyət olsun və s. sıxıntı, deyir ki, kutibə. Məsələn, ya yuhəllədiyin, amma kutibə, kutibə aleykum əssiyam, sizə orucluq fərz oldu. Orucluq bir az əziyyət var, bir az səbir lazımdır. Və ya məsələn, kutibə aleykum əl-qitəl, sizə cihad fərz oldu, kutibə. Yəni, yazıldı, deyil mi, yazdım. Yəni, bu bəlağətdir Quran-ı kərimin. Yə eyyuhəl-ləzinə əmənu, kutibə aleykum əssiyam, siyam, orucluq. Orucluq, siyam, siyam ümumiyyətlə susmaqdır. Susmaq deməkdir. Yəni, oruc tutan adam da, o deməkdir, nə gəldi danışa. Ona görə, oruc tutan adam danışığına fikir verməlidir. Və nə qədər az danışsan, nə ki orucluqda, nə qədər az danışsan, o qədər salamat qalarsan. Ona görə, Allah subhanətə alə, yə eyyuhəl-ləzinə əmənu, kutibə aleykumu siyam. Yadaşlar, orucluq cünnə, Peyğəmbər sallallahu aleyhi ve selləm vəsf edir orucluğu ki, bir hasardır səninlə cənnətlə, cəhənnəmlə, sənin aranda.
Və həmçinin Allah Taala'dan rəhmətdir. İslah olmaq üçün vasitədir. Allahın rızasını qazanmaq üçün vasitədir. İslamın rükunlarından biridir. Və s. və s. Və böyük fəziləti var. Cənnətdə qapılan biri oruç tutanları çağıracaq. Oruç tutanları, kim oruç tutub, oradan keçsin. Ona görə qardaşlar, böyük bir əməldir, fəzilətdir. Elhamdülillah və belə ay gəlir, bir ay. Belə ay yoxdur. Yoxdur belə ay. Bir dənə Şabandır, Peyğəmbər sallallahu aleyhi ve sellem tutardı çox səsin, hamısın yox. Belə ay yoxdur. Ona görə fürsət gəlir, qardaşlar. Fürsət gəlir günahların bağışlanmağına, islah olmağa. Elhamdülillah. Ya eyyuhellezine amenu kutiba aleykumusiyam kema kutiba alellezine min qablikum. Necə ki sizdən öncəkilərə fərz olunmuşdur. Onu göstərir ki, qardaşlar, bizdən öncəki Allah səmavi dinlər də ümumi mövzularda bir idi. Onlarda namaz var idi, onlarda da oruc var, onlarda da zəkat, sədəqə və s. var idi. Və var bəziləri sadəcə təhrif olunub ola bilsin. Təbii ki, fərq ola bilər. Namazda ola bilər fərq, orucda fərq ola bilər. Lakin ümumi əsas məsələlər, üsul məsələlər, üsuli qaydalar başqa dinlərə də xitab edilmişdir. Ona görə məsələn namaz. İbrahim əleyhissalam buyurur ki, İbrahim buyurur ki, Rabbi cəalni muqimas salə və min zürriyyəti. Yəni, Allaha dua eləyir ki, yarab, məni namaz qılanlardan və zürriyyətimi də onlardan et. Namaz qılan, demə, namaz var idi. Və ya məsələn, oğlu İsmail. İsmail deyir ki, وَكَانَ يَأْمُرُ أَهْلَهُ بِالصَّلَاةِ وَكَانَ يَأْمُرُ أَهْلَهُ بِالصَّلَاةِ وَالزَّكَاةِ İsmail əleyhissalam öz oğluna, öz övladlarına zəkat verməyə və namaz qılmağa əmr edirdi. Və Allah subhanahu teala buyurur, məsələn, Musa əleyhissalama deyir ki, وَاَقِمِ الصَّلَاةَ لِذِكْرِ Yəni, namazı fərz edir. Yəni, Allah zikr etmək üçün namaz edir, namaz qıl, dua elə və s. Və çoxdur belə ayələr. Və həmçinin başqa ibadətlər də kutib alə kəmə kutib aləlləzinə min qablikum. Yəni, sizdən öncəkilərə necə yəni fərz olunmuşdur. Və həmçinin qardaşlar bu ayədə də görsənin ki, Allah subhanətə alə bizə ümumiyyətlə hasanlıq istəyir. Allah subhanətə alə bu ayədən sonra da yenə orucluğa aid olan məsələlərə toxunur, xəstələri üzürlü görür və s. Və sonra həmçinin ayədə keçir ki, yuridullahu bikumul yusur. Yəni, Allah subhanətə alə sizə hasanlıq istəyir. Ümumən Allah talə bizə hasanlıq istəyir. Çətinlik yox. Və bu Ramazanı da fikir versəz, fərz edəndə bizə orucu Ramazan ayında. Fikir versəz bu ayəyə Bəqərə surəsindədir. Bundan sonra gəlir əyyəmən məqdudət. Yəni, bir neçə gündür. Yəni, müəyyən, yəni, qorxma yəni, çox deyil. Yəni, hərdən birinə deyəndə görürsən ki, ağır gəl ona, deyirsən, azdır. Yəni, bir neçə gündür və salam. Yəni, sonra orucluq yoxdur. Yəni, bu üslubdur. Yəni, Allah subhanətə alə fərz edib, hasanlaşdırıb sənə, yəni çəkinmə, istifadə elə bu fürsətdən sənə verilir. Ola bilər, əvvəl çətin olsa, sonra rahatlaşır. Və həmçin, qardaşlar, yəni ayədə olan, yəni həmçinin bəlağətlərdən, hikmətlərdən, ondan da biri budur ki, onu göstərək ki, günahlardan təmizlənmək üçün orucluq böyük vasitədir, böyük səbəbdir. Çünki Allah subhanətə alə buyurur ki, لَعَلَّكُمْ تَتَّقُونَ Bəlkə təqvalı olasınız. Təqvalı da günahlarla ola bilməzsən. Böyük günahlarla xüsusən təqvalı olunməzsən. Yəni, Allahdan qorxan. Allahdan qorxmaq nə vaxt artır? İman nə vaxt artır? İtaəti çoxatmaqla və günahları tərk eləməklə, böyük günahları. Allah subhanətə alə belə qutarır ki, ayəni لَعَلَّكُمْ تَتَّقُونَ Bəlkə təqvalı olasınız. Deməli, həmçinin ayədə var ki, günahlardan çəkinməyə orucluq təqvalı olsa deyə oruc tutun, inşallah günahlardan çəkinəcəksiniz böyük. Təqvalı ola bilərsiniz. Əgər düzgün tutsaz. Lə'alləkum tətəqun.
Yəni orucluq böyük günahlardan çəkinmək böyük səbəbdir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, canlar evlənin. Yəni şəhvət barədə danışanda cavanlar evlənməyi tövsiyə elədi və bacarmayanlara dedi nə? Dedi oruç tutun. Oruc, çünki oruc insanı günahlardan çəkindirir. Və həmçinin qardaşlar bu ayədə həmçinin görsənir ki, Allah Subhanahu taala xeyri bütün hamısı üçün istəyir, bizim ümmət üçün də. Və bizim ümmət üçün də xüsusən orucluq böyük xeyirdir, böyük məsləhətdir və böyük təmizlikdir. Nəinki günahlardan, hətta sağlamlıq cəhətdən. Hətta sağlamlıq cəhətdən, qardaşlar, insan əzalarına istirahət verir və s. Və həmçin sağlamlıqdır, orucluq sağlamlıqdır. Və bu qədər, qardaşlar. Ona görə çalış və bu ay hədər keçirmə, hazırlaş, Ramazana elə gir ki, Ramazan ayına əlhamdülillə təmiz olasan, təmiz, tövbəli, ixlaslı, Allahdan savaba nail olmaq məqsədi ilə və orucluğun ədəblərini öyrən və biz deyəndə qardaşlar, böyük günahları tərk elə, həmçə əxlaqı da fikir vermək lazımdır. Oruç tutan adam, əxlaqına da, çünki əxlaqı da təsir edir ibadətə, ibadətin zəifləməyinə. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim yalanı və ona aparan əməlləri tərk eləməsə, Allah Taalanın hansı qulun çıxandan gün batana can yiyib içməyin, tərk eləməyinə ehtiyacı yoxdur. Yəni Allah subhanahu taala bizdən aclıq yox, bizdən islah istəyir. Ona görə islah olmaq üçün insanın əxlaqdır, günahlardır. Bəzilərin tərk eləməlidir, bəzilərin əxlaqının artılmalıdır, yaxşı əxlaqın, pis əxlaqı tərk eləməlidir, itaəti çoxardır, günahları tərk eləməlidir, hətta islah ola. Və budur, Allah subhanahu taala ona görə buyurur: "Yə yuhəllədinə əmənu, kutibə aleykumus-siyam, kəmə kutibə aləlləzinə min qablikum, ləalləkum tətəqun." Ki, bəlkə təqvalı olasınız. Allah subhanahu taala bizə işin faydalarından etsin. Allah subhanahu taala müsəlmanlara kömək olsun. Əqulu həzə və əstəğfirullah li və ləkum və lisəiril müslimin min kulli zəmb. أستغفره إنه هو الغفور الرحيم